Sabirabad şəhərində sağlam məhəllə idman zonası istifadəyə verildi. Gənclər və İdman Nazirliyinin istifadəyə verdiyi sayca 4-cü olan idman zonasında mini futbol və basketbol meydançaları, stol üstü tenis, şahmat, eləcə də hər yaş qrupuna uyğun fitness avadanlıqları yerləşdirilib. Açılışda Gənclər və İdman Naziri Fərid Qayıbov, Nazir Muavini Mariana Vasileva, Sabirabad rayon icra hakimiyyətinin başçısı Siraqəddin Cabbarov, Milli Məclisin deputatı Kamal Cəfərov, idman səfirləri Aynur İmanova, Aliya Paşayeva, ağır atletika üzrə Avropa çempionu Dadaş Dadaşbəyli, Neftçi futbol klubunun üzvləri İsmail Zülfüqarlı, Ömər Buludov, Cavidan Şahbazlı və digər qonaqlar iştirak etdilər. Əvvəlcə Muğan ağır atletika klubunun yeniyetmələri arasında ağır atletika üzrə açıq rayon birinciliyi keçirildi. Yarışda Sabirabad, Masallı və Lənkərandan olan idmançılar medallar uğrunda mübarizə apardılar. Qonaqlar yarışı izlədi, sonra qalib idmançıları mükafatlandırdılar. Daha sonra idman zonasının açılışı baş tutdu. Bilirsiniz ki, ilin əvvəlində Cənab Prezident idmançılarla görüşdə tapşırıq verdi Gənclər və İdman Nazirliyinə ki, belə sağlam məhəllələr xüsusilə də regionlarda qurulsun və ilki biz Əhmədli qəsəbəsində qurduq Bakıda. Dünənləri biz Gəncədə açılışda iştirak etdi. Bugünləri səhər Zaqatalada'ydıq və nəhayət dördüncüsü Sabirabadda açıldı bugünləri. Siz görürsünüz, uşaqlar necə sevinirlər, bütün məhəllə sakinləri biz belə yerlər seçirik ki, əhali sıx məskunlaşan yerlərdir. Burada binaların arasındadır bu və hamı sevinclə qarşıladı. İstərdi ki, belə bir məhəllələr çox olsunlar. Bu təşəbbüsü irəli sürənlərə əvvəlcədən öz təşəkkürümü bildirirəm. Bu cür layihələr ölkəmizin hər bir yerində daha çox olmalıdır ki, yaxşı futbolçular ortaya çıxsın. Çünki istedadlı futbolçular belə yerlərdən, belə məhəllələrdən ortaya çıxır. Əlizadət Nar, mən cido idman növü ilə məşğul oluram. Çox özü müdafiədir, müdafiə üçündür. Bugünkü olan tədbirdə ki, uşaqların idman olan həvəsini artırır. İstəyərdim ki, belə bir tədbirlər ölkədə çox yerlərdə çox olsun. Yəni bu layihənin açılmasında düzdür, əvvəllər yəni mənim vaxtlarımda belə bir şeylər olmayıb uşaqlıq vaxtlarında. Amma indikilər uşaqlar üçün çox əlverişlidir. Nə bilim, ümid edirəm ki, valideynlər də yəni belə görərlər, yəni yaxındadır deyə görüb uşaqlarını qoyarlar idmana. Açılış zamanı məşqçilər, idmançılar uşaqlara masterclass keçib müxtəlif idman hərəkətləri öyrətdilər. Sonda Gənclər və İdman Nazirliyi bu meydançanın istifadəyə verilməsində göstərdiyi dəstəyə görə Sabirabad rayon icra hakimiyyətinə və qala sığorta şirkətinə təşəkkür etdi.